Salam, hər vaxtınız xeyir, dəyərlı izləyicilərimiz. Bu günləri sizlər üçün riyaziyyatdan, natural ədədlər bölməsindən məlumat verəcəm. Natural ədədlər bölməsində olan ədədlər, təca ədədlar, cüt ədədlər, ardıcıl ədədlər, sadə ədədlər. Bunlar haqqında geniş məlumat verəcəm. Həm abituriyentlər üçün, həm şagirdlərimiz üçün, həm də İbtidai sinif müəllimlərinin şəqabəl proqramında istifadə olunan bölmələr haqqında məlumat verəcəm. Birincisi, natural ədədlər deyəndə nə nəzərdə tutulur? Natural ədədlərdə birinci bilək ki, ədədlərimiz rəqəmlərdən təşkil olunur. Burada gördüyünüz kimi rəqəmlər sonludur. Cəmi 10 rəqəmmiz var. 0 1 2 3 4 5 6 7 8 9 Ən kiçik rəqəmmiz 0-dır, ən böyük rəqəmmiz ən kiçik 0, ən böyük 9. Və bildiyiniz kimi bu 0-9 arasındakı rəqəmlər, ədədlər bu rəqəmlərdən təşkil olunur. Ədədlər nədir? Əşyaları sayarkən istifadə etdiyimiz ədədlər natural ədədlər adlanır. Ədədlər rəqəmlər vasitəsilə yaranır. 0 natural ədəd deyil. Çünki əşyaları sayarkən biz 0-dan başlamırıq. Ən kiçik natural ədədimiz 1-dir. Ən böyük natural ədədimiz isə sonsuzdur. Sonlu deyil. Sonlu olanı təkcə diyagramlardır. Tək və cüt ədədlər. Keçə indi tək və cüt ədədlər. Gördüyünüz kimi, tək ədədlər 2-yə bölünən ədədlərə cüt ədədlər adlanır. 2-yə bölünməyən ədədlər tək ədədlər adlanılır. Həm ardıcıl, həm də ardıcıl cüt ədədlər belə işarə elənmək olar. x, x+2, x+4. Keçə ardıcıl ədədlərdə bizdə vacib olan ardıcıl ədədlərdə istifadə olunan qaydaları izah eləyəcəm. Na ardıcıl natural ədədlər deyəndə görürsüz ki, x, x+1, x+2 x, x+1 x+2. Bunlar ardıcıl natural ədədlər deyəndə istifadə edə bilərik. Misallar üzərində veriləndə Çatınlıq çəkmədən bu düsturu yerinə yazıb həll edə bilərsiz. Artıcıl tək ədədlər, gördünüz kimi yazmışam burada x, x+2, x+4. Artıcıl cüt ədədlərimiz x, x+2, x+4. Başqa cür adlan artıcıl ədədləri necə yaza bilərik? Məsələn yaza bilərik 2x, 2x+2, 2x+4 və yaxud 2n, 2n+2 Başqa cür ardıcıl tək ədədlər belə yaza bilərik: 2x+1, 2x+3, 2x+5, davam edir. Bir-birindən a vahid fərqli olan ədədləri belə yaza bilərik: x, x+a, x+2a və s. Keçək indi qaydalarımızı məsələlər üzərində. Görürsüz ki, üç ardıcıl ədədin cəmi 18-dir. Məsələdə yazılıb, həmin ədədləri tapın. Ardıcıl ədədlərin düsturu x x+1 x+2 x+3 İzahı necə olacaq? Birinci ədədimizi yazırıq x, ikinci ədədimizi yazırıq x+1, üçüncü ədədimizi x+2. Və bunları cəmin topluyuruq. Olur 3x+3 = 18-ə x-ımız da bərabər olur 5-ə. Birinci ədədimiz tapdıq 5. Birinci ədədimiz 5, ikinci ədədimiz 1 vahid çox olur, 6. Üçüncü ədədimiz isə 7. Və topluyanda yoxlamaq üçün də görə bilərsiniz 5 üstə 6 11 11 üstə 7 10 8. Növbəti məsələmiz ikinci məsələdir. Üç ardıcıl tək ədədin cəmi 15-dir. Həmin ədədləri tapın. Birinci ədədimiz x, ikinci ədədimiz x + 2, üçüncü ədədimiz x + 4. Və buradan topluyuruq. Olur ədədlərimiz x x+2 x+4 x+15 və cəmin gördüyünüz kimi gördüyünüz kimi olur 3x+6 = 15-ə x də bərabər olur 3-ə. Birinci ədədimiz oldu 3, ikinci ədədimiz olur 3*2+5, ikinci ədəd, adad, üçüncü ədədimiz olur 3*4 7 və cəmələri 3^5 + 7 elir 15. Bir dənə də sizlər üçün üç ardıcıl ədədin cəmi 12-dir. Bu ədədləri tapın. Onun izahını göstərirəm və sonra keçirik növbəti məsələ tiplərinə. Növbəti məsələ izah eləyəcəyimiz bölmə çağıdı və Not. keçə e, sağda və mürəkkəb ədədlərə. Sadə ədəd nədir? Yalnız vahidə, yəni 1-ə və özünə bölünən ədədlər sadə ədədlərdir. Məsələn, 7 ədədi yalnız vahidə və özünə bölünür. Yəni 7 bölünsün 1 elir 7 və yaxud 7 bölünsün 7 olur 1. Qayda da 2-dən çox böləni olan ədədlərə mürəkkəb adıllar ədədlər deyilir. Məsələn, 8 həm 1-ə bölünür, həm 2-yə bölünür, həm 4-ə bölünür, həm də 8-ə bölünür. Göründüyü, göründüyü kimi 8 burada 1-ə bölünüb, 2-yə bölünüb, 4-ə bölünüb, bir də 8-ə bölünüb. 4 dənə böləni var. Və buna biz deyirik ki, mürəkkəb ədəd. 2-dən artıq böləni olarsa mürəkkəb ədəddir. Burada sizin üçün yazdığım qaydaya fikir verin. Qeyd 1 nə sadə, nə də mürəkkəb ədəddir. Növbəti qeydimiz də böyük ədədlərin sadə və mürəkkəb olduğunu yoxlamaq üçün onun bir çox ədədə bölmədən tapa bilər. Bunun üçün bölən ədədlərin kvadratı həm ədədin həmin ədəddən kiçikdirsə, ancaq onları yoxlayırıq. Kvadratı həmin ədəddə ədəddən böyük ədədləri yoxlamağa ehtiyac yoxdur. Məsələn, 41 ədədini götürək və onun sadə ədədləri sadə ədədlərə böləcək. Hansı ədədlərə böləcək? Bölə bilərik. Məsələn 2. 2-nin kvadratı 4 elər, 3-ün kvadratı 9, 4-ün kvadratı 16, 5-in kvadratı 25, 6-nın kvadratı 36. 7-nin kvadratına çata bilmərik, çünki 7-nin kvadratı 49 elər, amma 41 ədədini 7-yə bölmə ehtiyac yoxdur, çünki 7-nin kvadratı 49 elər, 41-dən böyükdür. Bu qaydanı yadınızda saxlayın. İndi keçirik biz mərtəbə və sinifə. Qaydamıza baxaq. Ədədin yazılışında rəqəmin tutduğu yerə mərtəbə deyilir. Sağdan başlayaraq ədədin mərtəbə vahidləri uyğun olaraq 1, 10, 100, 1000, 10000 və s artar, qiymətlər alır. Rəqəmin sayı qiymətini onun mərtəbə vahidi ilə vursaq, bu rəqəmin mərtəbə qiymətini alarıq. Gördüyünüz kimi bu cədvəldə 649-u yazmışam. Birincisi mərtəbə vahidlərini yazmışam, bir də mərtəbə qiymətləri. Sağdan başlayanda 9 təsiliiklər mərtəbə vahidi təsiliiklidir. Mərtəbə qiyməti isə 9-u 1-ə vururuq, olar 9. Növbəti e, e, 4 mərtəbə vahidi onluqlar sırasında durur. 4-ü 10-a vuranda 40. Sonra növbəti isə 6. Yüzlükdə mərtəbə vahididir. 6-nı 100-ə vuranda elir 600. Növbəti e, izahlarımıza baxacaqsınız indi. Rəqəmin mərtəbə vahidi və mərtəbə qiymətini qarışdırmaq olmaz. Məsələyə birə baxaq. Görürsüz ki, burada 234.000 2345.091 ədədində 5 rəqəminin mərtəbəsini, mərtəbə vahidini və mərtəbə qiymətini tapaq. Mərtəbə vahidlərinin bir-birindən 10 dəfə fərqlənir. 1, 10, 100, 1000, 10000 və s. İzahı necədir? 5 rəqəmi minlik mərtəbəsində durur. 5 rəqəmi təklik, onluq, yüzlük, minlik. 5 rəqəmi minlik mərtəbə ə, minlik mərtəbəsində durur. Mərtəbə vahidi mindir. Mərtəbə qiyməti isə 5-i vururuq 1000-ə, elə 5000. Qayda ədədin yazılışında rəqəmlərin sağdan başlayaraq 3-3 siniflərə bölünür. Öndəki sinifdən başqa hər sinifdə 3 rəqəm var. Öndəki sinifdə ya 1, ya 2 və ya 3 olur. Baxaq indi. Gördüyünüz kimi burada yazdığım uzunuzadı rəqəmdə çaşdırmasın sizi. Burdan ayıraq 3-3 Təşlişlər mərtəbəsində görək hansı ədədlərimiz durur? 4 7 5. Bu qaydada yazsaz heç bir çətiniz qalmayacaq. Misallar üzərində oxunuşda